Salam. Bilirsiniz, bir smartfonla bank filialının bütün əməkdaşlarını idarə etmək mümkündür. İnanmırsınız? Misal üçün, mən dostuma pul göndərəcəm. Xərclərimə də nəzarət edən işçilər var. Hesablarımda olan pulu digər valyutalara çevirmək üçün onlara müraciət edirəm. Mənim kommunal ödənişlərimi də bank işçiləri edir. Hələ mənim zəngimə də daima hazırdılar. Access Bank, buyurun. Mənim bankım mənim smartfonumdadır. Çünki məndə My Access əlavəsi var. App Store və Google Play-dən My Access əlavəsini elə indi yükləyin. Əlavə məlumat üçün 151-ə zəng edin.